operativ qərargah indilərdə xəbər verdi. Azərbaycanda koronavirusla bağlı vəziyyət pisləşir. Virusdan 31 nəfər öldü. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1997 yeni yoluxma faktı qeydə alınıb. Daha 2319 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Sabah azı verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 31 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 582.504 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 547.354 nəfər müalicə olunaraq sağalıb. 7.767 nəfər vəfat edib. Aktiv xəstə sayı 27.383 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 12.210 nəfərdir. Ötən müddət ərzində isə ümumilikdə 5.497.719 test aparılıb. Deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.